Ən çox insanı üzən şeylərdən biri nədir? Öldükdən sonra güya təqdir eləyir kimi 2 metrəlik aparıb qəbrinin üstə baş daşı qoymaq. Güya hörmət eləyir kimi hələ 10 metrələrlə yeri çəpərləyərək ona mühtəşəm qəbir tikmək. Vallahi billahi nə ananıza nə atanıza qoyduğunuz hörmətin milyonda birini bu ifadə etməz. Əsla və əsla kimsə özünü aldatmasın. Sənin dəfn elədiyin valideyn nə qoyduğun daşdan, nə üzərinə tikdiyin imarədən zərrə qədər faydalanmır. Əgər valideynin gözündə, valideynin sənin gözündə zərrə qədər hörməti varsa, ona həyatdaykən gözəl davran. Ona həyatdaykən hörmətini qoy. Həyatdaykən onu başın tacı elə, həyatdaykən ona xidmətlərini göstər. Əsil bir övladın valideyn vəfası burada ortaya çıxır. Yoxsa öldükdən sonra haray həşir salmaq, mühtəşəm yeməklər tökmək heç bir şey ifadə etməz.